Üzeyir müəllim 2 il bundan əvvəl bizə müraciət eləmişdi bel ağrısı ilə. Kəskin bel ağrıları var idi, ağrıdan gəzə bilmirdi, ayağı yığılmış vəziyyətdə bizə müraciət elədi və həmin vaxtı MRT etmişdi. Bel fəqərlərində L4, L5-də 13 millik yırtıq aşkarlanmışdı və sağ kökçüyə baskı olduğu üçün həmin ağrı sağ ayağa vurmuşdu. Həmin tərəfdə, sağ tərəfdə keyləşmə və ağrıya görə ayaq yığılmış vəziyyətdə yerişinə də mane olurdu. O ərəfələrdə burada müalicə aldı və özünü çox yaxşı hiss elədi. İnteqrativ metodlarından, homosinatri üsulu ilə qığırdağı bərpa edən, orada qan dövranını yaxşılaşdıran və sinir ağrılarını azaltmaqdan ötürü dərmanlar kokteyl şəklində bioloji aktiv nöqtələrə yeridilməklə qısa bir müddətdə xəstədə olan kəskin ağrı aradan qaldırıldı. Amma xəstəmiz özünü çox yaxşı hiss edib 2 il müddətində bir neçə gün bundan əvvəl, bir 10 gün, 15 gün bundan əvvəl ağır fiziki iş gördüyündən unudub ki, bunda beldə yırtıq var və təzədən həmin ağrılar kəskinləşdiyi üçün bir müddət ağrı kəsicidən istifadə edib keçmədiyi üçün və yenidən bizə müraciət etdi. Bugün artıq 3-cü dəfədir ki, gəlir. İlk dəfə gələndə biz xəstəmizi osteopatik müalicə etdik və homosinatri metodu ilə bioloji aktiv nöqtələrə dərman maddələri yeritdik. İlk prosedurdan artıq ağrıların 50% azaldığını bildirdi və keçən həftə gələrkən yenidən biz ona ancaq inyeksiya etdik. Amma bugün indi soruşaq görək özünü necə hiss eləyir, ağrılar neçə faiz qalır. Keçən həftə artıq 80% ağrıların azaldığını bildirdi. 2 il əvvəl yaranmışdı bu problem məndə. Əvvəl var idi, amma həkimə müraciətim artıq 2 il əvvəl oldu. Müalicə nəticəsində ağrılar keçmişdi. Təxminən bir 12 həftəyə yaxın əvvəl bir müddətdə ağrılar yenidən baş qaldırdı. Şükür Allaha ki, yəni bu son müalicədən sonra bu gün artıq gümrah özümü hiss edirəm. Yəni elə bil ki, heç həmin ağrılıq olmuyor və bütün bunlar da həkimimizin müalicəsi və müdaxiləsi nəticəsində olub. Həyatda yəni ağır iş gördüyümdə bir yarandı və əvvəl ağrı kəsici qəbul eləsəm də keçmədi və yenidən həkimin qəbuluna gəldik. Şükür Allaha ki, indi ağrılar tam keçmək üzrədir. Üzeyir müəllim, ağrı hansı ayağınıza verirdi? Sağ ayaqdadır, sağ ayaq nahiyəsində, bel nahiyəsindən ta ayağın aşağı nahiyəsinə kimi vururdu ağrılar. Keyləşmə də var idi həmin ayağınızda. Bəli, keyləşmə demək olar ki, yerimək tamamilə çətinləşmişdi. Biz müəllimi yoxlayan zamanı sağ ayaq sol ayaqdan qısalmış idi. Çünki ağrıya görə əzələ bətər sinirlərdə yığılma getdiyi üçün gözə çarpan dərəcədə ayaq uzunluqlarında asimetriya qeyd olunmuşdu və müayinə zamanı da xəstənin ayağını qaldıranda ağrı artdığı üçün xəstə dözə bilmirdi ağrılara. Ona görə ilk növbədə əvvəl həmin o bətərlərin yığılmasını yumşaltmaqdan ötürü müəyyən hərəkətlər xəstəmizə verdik və ondan sonra inyeksiyalarımızı etdik. İndi necəsiz? Bax, hazırda bugün 3-cü iynəmiz demək olar ki, ağrılar 99% keçib. Laf gözəl. Amma əməliyyat eləmək istəmədiniz. Baxmayaraq əvvəl dediyim kimi də indi də əməliyyat mən qəti şəkildə etiraz edirəm, əməliyyat olmağımı istəmirəm. Etdiyimiz müalicə kompleks müalicədir. Həm təbii tərkibli preparatlarlandır. Burada bir nöqtəyə deyil, həm qığırdağa, həm sümük toxumasına, həm əzələbağ aparatına, eyni zamanda xəstənin özünün konstitusional halına ümumi baxış keçirilərək kompleks yanaşma olaraq tərtib olunan bir müalicə metodudur. Burada həm drenaj detoksikasiya olunur, həm toksin maddələr orqanizmdən xaric olunur. Eyni zamanda ağrılı nöqtələr işlənir, orada olan
yığılmış vətərlər açılır və bunun sayəsində də həm ağrılar keçmiş olur, həm qan dövranı yaxşılaşır, həm də əzələ toxumanın elastikliyi təmin olunduğu üçün o ağrıdan yığılmış ətraf açılır. Xəstə artıq yeriyəndə dartılma olmadığı üçün sinirin dartılması, xəstə rahat gəzir, əyilib qalxa bilir.